Bəziləri filan işitçidir, filan işitçidir. Hə. Nə demək istəyirsən? Yəni güya hakimiyyətin gözünə girmək istəyir ki, hakimiyyətin güya filan işitçidir, pis deyir. Yəni məndə işiniz olmasın. Bax bilin mən işitçi deyiləm. Sən soruşmursan ki, işitçi dəstəkləyirsən. Hökumətə yaltaqlanmağa gərək yoxdur. Hökumətin yaltaq adamlarının işi də yoxdur. Düşük adamların, çürük adamların hökumətin işi də yoxdur. Onlar həmişə ucuz əski kimidirlər. İşlədirlər, sonra tutulurlar zibilliyə. Kişi-kişi olmalıdır hər yerdə. Yaltaqlanmaqla, əzilib-üzülüb süzülməklə, başqalar işitçidir, təkfirçidir, ay aman, filanı tutun, öldürün, nə bilin, filan belədir, filan edir, görsən sağlamsın. Kişi belə artistliyə, küzliyə əl atmaz. Filandan bir zəng elə soruş ki, sən işitçisən, sən təkfirçisən və yaxud da təkfirçiliyin əlaməti olan şeyləri bir soruş, bir elə. Biz başdan elhamdülillah. Unutmayın, qardaşlar, bəzilər şübhə yayır ki, güya tələbələr Veysəldən mövqey tələb elədilər, heç kəs. O 2 il qabaq olan fitnədə sadəcə bir iki nəfərin sədası idi, səs küyü idi o. Tələbələr də, əksinə tələbələr mənə deyirdi ki, sadəcə fitnə var deyə, biz heç şübhəmiz yoxdur sənin mənhəcində, əqidəndə. Sadəcə İmam Buxari rəhməhullah ittiham olunanda Xalq Əfəl-i İbəd kitabını yazır ki, yəni ki, şübhələrə rədd qaytarsın. O baxımından bir iki nəfərdən başqa kimsə şübhədə deyil. Bugün elə göstərməyə çalışırlar ki, güya tələbələrin özü belə məndən tələb edib. Nəyi tələbələr tələb edib? Bəyən, mənim bəyanatımda hər hansı bir dəyişiklik gördülər, hər hansı bir müxtəliflik gördülər, ondan qabaq nəsə bir yenilik var idi. Eyni şey idi bu. Və bugün sizin yüzlərlə insanın qabağında danışıram mən bu söhbəti. Kimsə qalxıb deyə bilər ki, Veysəl bir gün olsun işidi dəstəkləyib, o sistemi dəstəkləyib və yaxud da bu barədə kiməsə dəstək olub. Əksinə, biz həmişə xavaricilərin, təkfirçilərin və müsəlmanların qanını halal görənlərin, haqsız yerə qan tökənlərin həmişə əleyhinə olmuşuq. Və həmişə sülhün tərəfində olmuşuq, qardaşlığın, doğru əqidənin tərəfində olmuşuq həmişə. Bugün fırlamaq, sağa sola, göz-qaş oynatmaq, istehzə eləmək, nə bilim, belə tələbələri şey eləməyə eləyən eləsin. Buna gərək yoxdur. Bugün, əlhəmdülillah, yəni insanlar bəllidir. Sadəcə bir tələbə özünü, belə deyək də, gülünc vəziyyətə qoyması, nə bilim, filan-filanın təkfir cəmatıdır, filan, nə bilim, liderdir, nə bilim, o vaxt nə deyirlərdir, hansı cəmat deyirlərdir? Əhrar-ı Şəmdir, nədir? O belə getdi, bu belə getdi, onu qazetə yazdırırlar, bunu belə elə, bunu belə elə. Yəni, nə demək istəyirsiniz? Yəni, filan adam göy təhlükəlidir, filanı göy kimsə nəsə zərər versin, filan. Bunlar hamısı, qardaşlar, Allahın əlindədir hər şey. İnsanları qazetə yazmaqla, pis-pis adlarla, ləkələməklə, boynlarına şey qoymaqla, güya bununla kiməsə zərər verəcəyini düşünən insanlar yanılırlar. Çünki Allah Azze və Cəllə, birincisi bu, hilə sahiblərinin hiləsini öz başına keçirir həmişə. Bu bir. İkincisi də bu, müminin qəza və qədərə imanındandır ki, Allah nə yazıbsa insanın başına o gələsidir. Bugün Suriya hadisəsi, inanın deyirəm, bəzi insanlar bunu pis məqsəddə istifadə edirlər. Suriya hadisəsini. Kim kimi tutturmaq istəyir, kim kimi deport etdirmək istəyir, kim kimi ləkələmək istəyir, gözdən salmaq istəyir, Suriya hadisəsini gətirib qarışdırırlar. Filan belə elədi, filan belə elədi, filan belə elədi, filan belə elədi. Biz, diqqətlə qulaq alsın, vallahi, əgər biz işidi təkfir cəmatını və yaxud da xavariclər dəstəkləsək, onu bugün burada da mən yenə deyərəm. Allahdan başqa kimdənsə qorxum yoxdur. Nə olmayıb, nə də olmayacaq inşallah. Dəstəkləsək onu deyərik. Və yaxud da sizin qabağınızda danışarkən bir nəfər qalxar deyər ki, sən mənə deməmişdin mi? Elə bir şey olub bu, qardaşlar, olub bu. Bilirsiniz, sadəcə xarab qəlbə, ölmüş qəlbə, dərmanın köməyi yoxdur deyilir. Və bəzi insanlar qorxaqdır, hər kəsi qorxaq sanırlar. Bəziləri səda salır. Səda salır ki, yəni ki, bu dəhşətdir belə.
Mənə təhdidlər gəlir, nə bilim, mənə bu gəlir, mənə o gəlir. Adam əqidəsini, elhamdülillah, kimsə gizlətirsə, biz onlardan deyilik. Mən onlardan deyiləm. Nə var, nəyi bilirik və onu deyirik və nəyi bilmirik, onu öyrənirik, həddimiz olmayan şeydən də çəkilirik. Muhammed sallallahu aleyhi ve sellem buyurur: "Da' ma yaribuka ila ma la yaribuk." Sənə aid olmayan şeyləri tərk elə, sənə aid olan şeylərlə məşğul ol. Sələf-i salihdən biri deyir ki, kim ona aid olan şeylər, kim ona aid olmayan şeylərlə məşğul olarsa, ona aid olan şeylərdən məhrum olur. Aydındır qardaşlar? Əs-salam. Və sallallahu sallam, mübarik alə nəbinə Muhammed və alə əlihə və sahbiyyə cəməyin. İxlasla.com saytı tərəfindən təqdim olundu.